Salam. Texno Tədris Mərkəzi tərəfindən 5-ci siniflər üçün nəzərdə tutulmuş sınaq 2 riyaziyyat suallarının izahatına baxaq. Deməli 10.000 ilə 999.999 arasında neçə ədəd var? Biz nə edirik? 999.999-dan çıxırıq 10.000-i. Bu da bizə verir. Bunun altından yazsaq 10.000 9 9 9 9 8 9 989.999 hesablayın. Əbob 12 18 üstə əkob 6 12. Biz 5-ci sinif həcmində əbob tapmaq üçün 12-nin bölənlərini tapırıq. 12-nin bölənləri 1 2 3 4 6 12-dir. 18-in bölənləri 1 2 3 6 9 18-dir. Bunların içində ən böyük ortaq 6-dır. Deməli, əbob 12 18 6-dır. Üzərinə gəl. Əkob tapanda ədədlərin bölünənlərini yazırdıq. 6-nın bölünənləri 6-dır, 12-dir, 18-dir və s. 12-nin bölünənləri 12-dir, 24-dür və s. Bunların içində ən kiçik 12-dir və biz bilirik ki, ədədlərdən biri digərinə tam bölünürsə, əkob onlardan böyükdür. Yəni 12. Doğru cavabımız 18C variantı. Müqayisələrdən hansı doğrudur? Birinci yanlışdır, çünki 3-də 2 1-ə bərabər deyil. İkinci də yanlışdır, çünki bu düzgün olmayan kəsirdir. 1-dən böyükdür, ona bərabər deyil. 1,8-də 7 8-də 7-dən böyükdür. Çünki bunun tamı 1-dir. Sağdakının isə tamı 0-dır. Bu yanlışdır. Sonra Y variantı da yanlışdır. Niyə görə? Tamları eynidir. Atırsız 25-də 7 25-də 8-dən kiçikdir. Amma burada böyük işarəsi qoyulub. Doğru cavab D variantı. 15-dən 5-də 2 qarışıq ədədi düzgün olmayan kəsirə çevirsək, surətdə neçə olar? Biz bilirik ki, qarışıq ədədi düzgün olmayan kəsirə çevirmək üçün 15-i 5-ə vurub üzərinə 2 gəlirik. 75 üstə 2 77. Bizdən surət soruşur. Doğru cavab A variantı. Kəsiri tam ixtisar etdikdə nə alınacaq? Bərabərdir. Biz bunu hissə-hissə ixtisar edib bir dəfə 5-ə, bir dəfə 3-ə ixtisar apara bilərik. Tutaq ki, birbaşa 15-ə ixtisar gedir bu. Sadəcə birinci gəlin 5-ə bölək. Hər ikisi 5-ə bölündüyü üçün 15-i 5-ə bölsək 3, 90-ı 5-ə bölsək deməli 18. Bir dəfə də 3-ə ixtisar aparsaq bunları 3-ə bölünür. Bir dəfə 18 3-ə 6 dəfə B variantı. X-in hansı ən böyük qiymətində X-da 39 kəsir düzgün olmayan kəsirdir. Düzgün olmayan kəsir odur ki, surətin məxrəcindən böyük və ya bərabər olsun. Deməli, X nələri ala bilər? Burada ala bilər X 39-u, çünki 39-da 39 düzgün olmayan kəsirdir. 38 ola bilər, 37 ola bilər və bu şəkildə 1-ə kimi gedə bilər. Bunların içində ən böyük qiymət 39-dur, yəni D variantı. 67-ci sual. Kəsirlərdən neçəsi ixtisar olunmayandır? 42-də 6 ixtisar olunandır. Çünki hər ikisi surət və məxrəc 6-ya bölünür. 28-də 4, 19-da 5 ixtisar olunmayandır. Çünki bunların ortaq böləni yoxdur. 28-də 4 surət və məxrəc 4-ə bölündüyü üçün ixtisar olunandır. 66-da 10 surət və məxrəc 2-yə bölünür, ixtisar olunandır. 48-də 9 ixtisar olunandır. Çünki surət və məxrəc 3-ə bölünür. Doğru cavab bir dənə ixtisar olunmayan kəsir var. Deməli, A bölünsün. B-nin qiymətini bizə 20 verdiyi üçün B-nin yerinə 20 yazırıq. Bərabəri 5-də 3-ə. Bizdən A-nı soruşur. Biz bilirik ki, kəsirin surət və məxrəcinə eyni ədədə vursaq və ya bölsək, kəsirin qiyməti dəyişməz. Baxıram ki, kəsirin məxrəcini 4-ə bölmüşük. 20 4-ə bölünüb 5 olub. Deməli, biz A-nı da 4-ə böləndə 3 olmalıdır. Onda A-nı tapmaq üçün 3-ü 4-ə vurmalıyıq. Doğru cavab 12. Hesablayın. Rum rəqəmləri iləndir. Biz bilirik ki, C 100-ü göstərir, D isə 500-ü göstərir. Kiçik ədəd solda olarsa, burada 500-dən 100-ü çıxmalıyıq. Üzərinə gəlirik. X 10-dur, L 50-dir. Kiçik solda olduğu üçün 50-dən 10-u çıxarıq. Üzərinə gəl. LX, L 50-dir. Kiçik sağda olarsa üzərinə 10 gələrik. Bu mötərizə çıxılsın. 2 dənə X 20-dir. 500-dən 100 çıxanda 400. 400 üstə 50, 450. 450, o da 50, 500.
Bu mötərizənin cavabı olur 500. Çünki belə deyirəm 500-dən 100 çıxanda 400, 450, 450-dən 10 çıxdıq. 440 üstünə 50 gəldi. 490 o da 10 500. 500-dən də 20 çıxanda bu bizə verir 480. 480-i rum rəqəmi ilə necə yazarıq? 480 500-dən, yəni D-dən əvvəl bunu 400 eləyək, 100 çıxaq. Yəni 500-dən 100-ü çıxaram, kiçiyi solda yazaram. Üzərinə də bu oldu deməli 480 lazımdırsa onu el və 30 bu şəkildə yaza bilərik. Bax budur C variantı. Bizdə cavab oldu 480, D 500'dür, 100 çıxanda 400, 450, o da 30, 480. Verilmiş cəm rum qaydasına uyğun yazılarsa hansı ədəd alınır? Burada baxaq. Elə buradan görünür C, C, L, X, X və 2 A variantı. Hesablayaq, bərabərdir. Biz birinci mötərizənin içini sadələşdiririk. 40 çıxılsın. Bu mötərizənin içində bir dənə də mötərizə var. 2 üstə 3 gələndə 5 olur. Bu mötərizə heç ehtiyac yox idi. 1 kvadrat. Üstə gəl əlavə olaraq 5. 40 çıxılsın. Birinci burada qüvvəti yüksəltmə yerinə yetirilir. 5-in kvadratı 5-i 5-ə vurmaqdır. 25 olur. 40 çıxılsın 25. Üzərinə gəl 5. Yenə də mötərizənin için birinci hesablayırıq. 40-dan 25 çıxanda 15. Üzərinə 5 gəlsək, olar 20. Y variantı. Verilmiş kəsirlərdən hansı 4-də 3 kəsirinə bərabərdir? A variantı xeyr. B variantına baxsaq, kəsirin surət və məxrəci 11-ə bölünsə, 33-ü 11-ə bölsək 3, 44-ü 11-ə bölsək 4. B variantı doğru cavabdır. Deməli, bərabərlikdən x-i tapaq. Burada nə var yenə də? Biz diqqətlə baxsaq, kəsirin surətində birincidə 3-dür, digərində 15-dir. 3-ü biz 5-ə vursaq 15 eləyər. Deməli, biz 25-i bir də deyirəm, 3-ü 5-ə vursaq 15 eləyər. Onda biz 25-i 5-ə bölərik, alınar 5. Yəni, bu kəsirin məxrəci 5-ə bərabər imiş. Onda buradan biz x-i tapsaq, 5 üstə 2 gələrik. Doğru cavab 7 A variantı. Məxrəci 50 olan neçə düzgün kəsir var? Məxrəcdə 50-dir. Neçə dənə deyir düzgün kəsir var? Biz bilirik ki, düzgün kəsir 50-də 1-dən başlayır. 50-də 2, 50-də 3 və s. 3 nöqtə qoydum. Yəni ardı var və nəhayət 50-də 49. 50-də 50 düzgün olmayan kəsirdir. Neçə düzgün kəsir var? 49 dənə. Yəni 1-dən başlayır 49-a qədər. Surət və məxrəcinin cəmi 10 olan neçə düzgün kəsir var? Surət və məxrəcinin cəmi 10 olan neçə düzgün kəsir var? Misal üçün, biz 10-da 1 yaza bilərik də, 10-da 1 düzgün kəsir. Amma bunun surət və məxrəcinin cəmi 10 deyil. Onda 9-dan başlayarıq. 9-da 1, 8-də 2 yaza bilərik. Yəni, surətlə məxrəcinin cəmi 10 eləsin və düzgün kəsir olsun. Sonra 7-də 3, 6-da 4, 5-də 5 yaza bilmərik, düzgün olmayan kəsirdir. Həmçinin 4-də 6 yaza bilmərik, 5-də 5 yaza bilmərik, 4-də 6 yaza bilmərik. Ardı yəni düzgün olmayan kəsir olacaq. Burada 4 dənə doğru cavab var. Kəsirləri artan sıra ilə düzün. Biz əvvəlcə bu kəsirləri ortaq məxrəcə gətirməliyik. Yəni, bu ədədlərin ortaq bölünənlərini tapmalıyıq. Ən kiçik ortaq bölünən bunlar üçün 32-dir. Bax, 4, 8, 16, 2, 32. Bunların hamısına bölünən ədəd, hər birinə bölünən ən kiçik ədəd 32 olduğu üçün biz 4-də 1 kəsirini məxrəcin 32 edərik. 4-də 1 kəsirini məxrəcin 32 edərik. Məxrəc 8 dəfə artdığı üçün surəti də 8-ə vursam 8 olar. Növbəti 8-də 1 kəsirinin məxrəcin 32 edirəm. Məxrəc 4 dəfə artdığı üçün surəti də 4-ə vursam 4 olar. 16-da 3 kəsirinin də məxrəcin 32 edirəm. Söhbət buradan gedir. Bunları sadələşdirirəm. 16 2-yə vurulduğu üçün 3-ü də 2-yə vururam 6. 2-də 1 kəsirinin də məxrəcini 32 edirəm. Məxrəc 16 dəfə artdığı üçün surəti də 16-ya vursam 16. 32-də 5 elə 32-də 5 şəklində qalır. İndi artan sıra deyilsə, bunların içində ən kiçikdən başlayıb ən böyüyə düzəcəm.
Ən kiçik 32-də 4-dür. Yəni 8-də 1 ilə başlamalıyam. Birinci bu gələcək. Sonra 32-də 5, yəni elə 32-də 5. Doğru cavab burada görürük də B variantındadır. 8-də 1-dən sonra 32-də 1, 32-də 5 gələn B variantı. X bölü 15 kəsrində x-in yerinə ən böyük və ən kiçik hansı rəqəmləri yazsaq, rəqəm deyir burada rəqəm. 3-də 1 kəsrindən kiçik olar. 3-də 1 kəsrindən kiçik olar. Biz bunu neyiniyək? Baxın, x böl 15 deyir ki, hansı rəqəmlər yazsaq 3-də 1 kəsrindən kiçik olar. Yəni kiçikdir, kiçik işarəsi 3-də 1. Bunu mən necə yazaram? X böl 15-i saxlayaram, kiçikdir. 3-də 1 kəsilir. Bunun məxrəci, baxın, 5 dəfə azalıb. 15 5-ə bölünüb 3 olub. Yəni, bunun məxrəcini mən 15 etmək istəyirəm. Məxrəclərə eyniləşdirirəm ki, müqayisəm alınsın. Onda biz bunun məxrəcini, belə deyək, 5 dəfə artırsaq, surətini də gəlib 5 dəfə artıraq. Bizə lazımdır 5-dən kiçik olan məxrəclər eyni olduğu üçün, baxın, məxrəclər 15-dir. Onda biz 5-dən kiçik, x 5-dən kiçikdir. 5-dən kiçik olan ədədlər axtarırıq. 5-dən kiçik olan ədədlər, indi burada hansı ola bilər? 5-dən, daha da 5, 5, 5. 5-dən kiçik rəqəmlər axtarırıq. Burada hansılar ola bilər? 1, 14 ola bilməz, 1, 5 olmaz. Bunların içində, misal üçün, 15-də 1 ola bilərmi? 15-də 1, 3-də 1-dən kiçikdir. Deyir ki, x-in yerinə ən böyük və ən kiçik hansı rəqəmlər yazsaq? 5-dən kiçik olan ən kiçik rəqəm 1-dir, ən böyük rəqəm isə 4-dür. 1 və 4 Y variantı. Deməli, bu bərabərsizlikdə n-in ən böyük və ən kiçik qiymətlərinin hasilini tapın. Məxrəclər eyni olduğu üçün məxrəclərə baxmırıq. 6 və 13 arasında yerləşən ən böyük, buradan söhbət natural ədədlərdən getməlidir. Ən böyük və ən kiçik qiymətlərin hasili. Ən kiçik qiymət 7-dir, ən böyük qiymət isə 12-dir. Yəni 6 ilə 13 arasında yerləşən ən kiçik qiymət 7-dir, ən böyük qiymət 12-dir. Bunların hasili bizə 84-ü verir. 2 ədədin hasilindəki birinci vurğu 6 dəfə artırıb, ikinci vurğu 2 dəfə azaltsaq, hasil necə dəyişir? 2 ədədin hasilindəki birinci vurğu 6 dəfə artırıb, ikinci vurğu 2 dəfə azaltsaq, hasil necə dəyişir? Məlumdur ki, 2 ədədi bir-birinə vurmuşuq, hər hansı bir S ədədini almışıq. Birinci vurğu 6 dəfə artırmışıqsa, ümumi ifadəmiz 6 dəfə artır. İkinci vurğu, yəni bu B-ni 2 dəfə azaltmışıqsa, ümumi ifadəmiz 2 dəfə azalıb. Deməli, bizdə cavab 3 dəfə artacaq. Ədəd verib də yoxlaya bilərik. Misal üçün, 2 vurulsun 5 bərabərdir 10. Birinci vurğu 6 dəfə artırsaq, bunu 6 eləyək ikincisini, 2 6-dan 12. Birinci vurğu 6 dəfə artırsaq, bu olar 12. İkinci vurğu 2 dəfə azaltsaq, bu olar 3. Cavab olar 36. 12-dən cavab 36-ya gəlibsə 3 dəfə artdı. Növbəti, 7-də 66 ədədinin tam hissəsi. Biz 66-nı bölürük budaqlı bölməklə 7-yə. Bu düzgün olmayan kəsirdir. 66 7-yə bölünür 9 dəfə. 9 7-nin 63 qaldı 3. Yəni 9 tam 7-də 3 deməkmiş bu. Bax, bunun da tam hissəsi 9-dur D variantı. 3-ə bölünən ən kiçik 3 rəqəmli ədədlə 3-ə bölünən ən kiçik 3 rəqəmli ədəd. 3 rəqəmli ədədlər 100-dən başlayır. 100 də 3-ə bölünmədiyi üçün 3-ə bölünən ən kiçik 3 rəqəmli ədəd bizdə 102-dir. 102-dir. 102-ni 7 ilə hasilini soruşur. 7-yə vururam. 7 2-nin 14 4 1 yadda. 7 0-ın 0 da 1 1 7 1-in 7 C variantı. Ən böyük 3 rəqəmli cüt ədədin ən böyük 3 rəqəmli cüt ədəd 998-dir. Yüzlük mərtəbəsindəki qiyməti, təklik onluq yüzlük mərtəbəsindəki qiymət budur. 3 vahid azaltdıqda, bunu 3 vahid azaltsaq, olar 698. Hansı ədəd alınar? 698. Ən böyük mərtəbə vahidinə yuvarlaqlaşdırdıqda 8000 alınan ədədi göstərin. Ən yüksək mərtəbə vahidinə yuvarlaşdırdıqda 8000 alınsın. Bilirik ki, bu təklik, onluq, yüzlük, minlikdir. Bizə lazımdır minliyə qədər yuvarlaqlaşdıraq. Biz A variantın minliyə qədər təklik, onluq, yüzlük, minliyə qədər yuvarlaqlaşdırsaq, burada alınar 9000. Çünki bir vahid artacaq, bunun sağındakı ədəd 5-dən böyüdür. Həmçinin D variantında da
1000-yə qədər yuvarlaqlaşdırsaq, burada olacaq 9000. C variantında bu mən D-ni dedim. C buradadır. C-ni 1000-yə qədər yuvarlaqlaşdırsaq, bu olar 7000. Çünki bunun sağındakı ədəd bu 3-2 var. 5-dən kiçikdir. Ona görə o dəyişmir. Qalanlar 0 olur. Y variantında da 9000 olur. B variantıdır bizim cavabımız. Çünki biz bunu ən yüksək mərtəbə vahidi 1000-yə qədər yuvarlaqlaşdırsaq 8000 alınacaq. 84. Onluq mərtəbəsində 4 rəqəmi olan ən kiçik 3 rəqəmli tək ədədlə bu ədəddən 3 dəfə kiçik ədədin cəmi. Onluq mərtəbəsində 4 rəqəmi olan ən kiçik 3 rəqəmli tək ədəd. Deməli, 3 rəqəmli ədəddən söhbət gedir. Onluq mərtəbəsi burada təklik, onluq, nöqtə qoyduğum yer. Onluq mərtəbəsində 4 rəqəm olsun. Ən kiçik 3 rəqəmli tək ədəd. Tək ədəddirsə və ən kiçik deyirsə, sonuna 1 yazmalıyam tək olması üçün. Ən kiçik 3 rəqəmli ədəddə yüzlü ilə başlamalıyam. Yəni 141 imiş bu. Həmin ədədlə bu ədəddən 3 dəfə kiçik olan, 3 dəfə kiçik deyirsə 141-i mən bölürəm 3-ə. 141 3-ə bölsək, bu dağlı bölmələ 141 3-ə bölsək, 4 üçün 12, qalır 2 qalır, 1 düşdü aşağı, 21 3-ə bölünür 7 dəfə. Deməli 47 imiş. Deyir ki, 141 ədədi ilə bu ədəddən 3 dəfə kiçik ədədin, yəni 47-nin cəmini tap. Bu da olur 188. Bütün rəqəmləri müxtəlif olan 3 rəqəmli ədədlərdən ən böyüyü ilə ən kiçiyinin fərqi. Bütün rəqəmləri müxtəlif olan 3 rəqəmli ədədlərdən ən böyüyü 9, 8, 7-dir. Ən kiçiyi isə 1, 0, 2-dir. Fərqini soruşur, yəni çıxmalıyam. 7-dən 2 çıxanda 5, 8-dən 0 çıxanda 8, 9-dan 1 çıxanda 8, 885 A variantı.